Şəki Regional Pedagoji Kollecində Gənclər və İdman Nazirliyinin nümayəndəsi, Şəki Gənclər və İdman İdarəsinin rəisi, Aprel döyüşü iştirakçısı və 1-ci Qarabağ döyüşü qaziləri ilə birgə tədbir keçirilib. Azərbaycanın dövlət himninin səsləndirilməsi ilə başlanan tədbirin əvvəlində ərazi bütövlüyümüz uğrunda şəhid olmuş həmvətənlərimizin əziz xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Qəhrəmanlarımızı tanıyaq və tanıdaq təbliğat kampaniyası çərçivəsində reallaşan tədbirdə gənclərə milli qəhrəmanlarımız barədə ətraflı məlumat verilib. Çıxış edənlər bildirib ki, gənclər xalqımızın qəhrəmanlıq tarixində mühüm xidmətləri olan şəxslərin şərəfli həyat yolunu daha yaxından tanımalıdır. Qeyd olunub ki, gənclərdə vətənpərvərlik ruhunun gücləndirilməsi baxımından belə maarifləndirici tədbirlərin mühüm əhəmiyyəti var. Gənclər və İdman Nazirliyinin vətənpərvərlik və vətəndaşlıq sektorunun müdiri Əli Məmmədov tədbirin Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə təsdiq edilmiş Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramından irəli gələn vəzifələrin icrasını təmin etmək məqsədi daşıdığını diqqətə çatdırıb. Nazirliyin təmsilçisi bildirib ki, indiyədə respublikamızın bir sıra bölgələrində uğurla həyata keçirilən layihələrin əsas məqsədi yeniyetmə və gənclərin vətənpərvərlik tərbiyəsi sahəsində görülən işlərdə yaxından iştirak etməsi, gənc nəslə hərb tariximiz, döyüş ənənələrimiz, milli qəhrəmanlarımız haqqında ətraflı məlumat verməkdir. Aprel döyüşlərinin iştirakçısı Əhliyyə Mehdiyev və Qarabağ qazisi İslam Əzimov çıxışlarında Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən qəhrəman oğullarımızın şərəfli döyüş yolundan geniş bəhs ediblər. Sonra Qarabağ qaziləri tədbir iştirakçılarının suallarını cavablandırıblar.